Kutuya atılan her bir ses, geleceğe atılan bir adımdır. Talihini, hayatının gedişatını müəyyənləşdirmək her bir vətəndaşın istisnasız hüququdur. Azərbaycan xalqı bu hüququnu 1991-ci ildə elə müstəqilliyi ilə birgə bərpa etdi. İlk prezident seçkiləri də məhz həmin ilə təsadüf edir. Təbii ki, yenicə azadlığına qovuşan bir ölkədə qarışıqlıq hüküm sürürdü. Lakin xalq hər zaman olduğu kimi bu qaranlıqdan da aydınlığa aparan bir yol tapdı. 1993-cü il Azərbaycanda sadəcə 3-cü prezident seçkiləri keçirilir. Beləliklə, 98%-dən çox səs toplayan Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti seçilir. Bugünə də isə ölkədə 8 prezident seçkisi keçirilib. Sadəcə son 3 seçkinin göstəricilərinə baxdıqda belə səs vermədə iştirak edən seçici sayında il bə il artım görə bilirik. Bu isə ölkə üzrə səs vermə hüququna malik olan şəxslərin sayı nə az, nə çox, düz 6 milyondan çoxdur. Az öncəki statistikanda nəzərə alsaq deyə bilərik ki, bu ilki prezident seçkilərində də səs vermədə iştirak edəcək şəxslərin sayında artım olma ehtimalı yüksəkdir. Səs vermədə iştirak edəcəksiniz? Əlbəttə. Bəli, mütləq. Lazımdır seç. Gedəcəyik hamımız. Mən, qızım, ailəmiz, hamımız gedəcəyik seçkilərə. Mən də öz səs vermə hüququmdan istifadə edəcəm və səs verəcəm bəli. Öz hüququmuzdan inşallah istifadə edib yararlanacaq. Həm bu günümüz üçün səs verirəm, gələcəyimiz üçün səs verirəm. Üstəlik, bütün Azərbaycanda, bütöv Azərbaycanda. Bu il məhz elə buna görə digər bütün illərdən, seçki tarixlərindən fərqlidir. İşğaldan azad olunan ərazilərdə 26 seçki məntəqəsi fəaliyyət göstərir və 22 mindən çox insanın səs verməsi gözlənilir. Bir sözlə. 30 illik böyük bir həsrətə qısa bir zamanda son qoyuldu. Qısa bir zamanda Füzuli şəhəri yenidən quruldu və öz doğma sakinlərinə qucaq açdı. Bugün isə Füzuli şəhərində 30 ildən sonra ilk dəfə prezident seçkiləri həyata keçirilir və bu prezident seçkilərində 5619 nəfər iştirak edir. Abadlaşan, gözəlləşən Laçın şəhəri də gələcək üçün səs verməyə tam hazırdır. Düz 5979 nəfər Laçın sakini prezident seçkilərində iştirak edəcək. Qısası, əksiksiz, istisnasız Azərbaycanın bütün nöqtələri tarixi zəfər seçkisi üçün hazırdır. Fidan Şakirqızı, Ayşən Cümşüdova, Nicat Qasımov, Bağır Kərimov, ASTV Xəbər.